Gəncədə döyülmə faktı qeydə alınıb. Gəncə su kanal törəmə səhmdar cəmiyyətinin işçisi 62 yaşlı Vahid Rızayev işlədiyi ərazidə döyülüb. O, bədənin müxtəlif hissələrinin əzilməsi xəsarəti ilə dərhal xəstəxanaya yerləşdirilib. Vəziyyətinin kafi olduğu bildirilir. Rızayev tanıdığı şəxs tərəfindən döyüldüyünü deyib. Faktla bağlı araşdırma aparılır. Fövqəladə Hallar Nazirliyi Mətbuat Xidmətinə yeni rəis təyin olunub. Məlumata görə bu vəzifəyə Gülçin Mehdiyeva gətirilib. Qeyd edək ki, Gülçin Mehdiyeva uzun müddətdir Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqələr İdarəsinin baş zabiti vəzifəsində çalışıb. Əhali maarifləndirməsi və təbliğat işi ilə məşğul olub. Fövqəladə Hallar Nazirliyində məlumatı təsdiqləyə bilər. Global Piroşer Təşkilatı 2019-cu ilin ən güclü ordularının siyahlarını açıqlayıb. Azərbaycan ordusu siyahda ötən ili müqayisədə bir pillə irəliləyərək 137-ci ölkə arasında 52-ci yeri yüksəlib. Siyahda birinci yeri ABŞ, ikinci yeri Rusiya tutur. İlk üçlüyü Çin ordusu tamamlayır. Türkiyə siyahda 9-cu, İran 14, Gürcüstan isə 85-cidir. Ermənistan yeni reytingdə 12 pillə geriləyərək 96-cı yerdə qərarlaşıb. Azərbaycanda hakimlərin maaşı artırılıb. Bununla bağlı Prezident İlham Əliyev bugün məhkəmələr və hakimlər haqqında qanuna dəyişikliyi təsdiqləyib. Qanun 106-cı maddəsinə hakimlərin maddi təminatı edilən dəyişiklikdə qeyd edilib ki, hakimlərin aşağıdakı məbləğdə aylıq vəzifə maaşları müəyyən edilir və onlara bir aylıq vəzifə maaşı həcmində vəzifə maaşına əlavə ödənilir. Ali Məhkəmə sədrinə Azərbaycan Respublikası Milli Məclisinin sədrinə aylıq vəzifə maaşı həcmində, yəni 2475 manat, Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin və Apellyasiya Məhkəmələrinin sədrlərinə Ali Məhkəmə sədrinin vəzifə maaşının 90% həcmində, Ağır Cinayətlər Məhkəmələrinin, Naxçıvan Muxtar Respublikası Ağır Cinayətlər Məhkəməsinin, Hərbi Məhkəmələrin və İnzibati İqtisadi Məhkəmələrin sədrlərinə Ali Məhkəmə sədrinin vəzifə maaşının 80% həcmində, digər məhkəmələrin sədrlərinə Ali Məhkəmə sədrinin vəzifə maaşının 70% həcmində, bütün məhkəmələrin sədr müavinlərinə müvafiq məhkəmə sədrinin vəzifə maaşlarının 90% həcmində. Ali Məhkəmənin, Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin və Apellyasiya Məhkəmələrinin kollegiya sədrlərinin müvafiq məhkəmə sədrinin vəzifə maaşının 85% həcmində, bütün məhkəmələrin hakimlərinin müvafiq məhkəmə sədrinin vəzifə maaşlarının 80% həcmində müəyyən edilir. Bakıda tibb işçisi özünü xəstəxanada öldürüb. Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunda laborant işləyən 32 yaşlı Nazim Fəridov iyulun 19-da damarlarını doğrayıb. Onu ağır vəziyyətdə akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasını çatdırıblar. Həkimlər onun həyatını xilas etsələr də Fəridov özünü öldürməkdə israrlı olub və iyunun 22-sində özünü müalicə aldığı xəstəxananın 3-cü mərtəbəsindən atıb. Aldığı xəsarətlərdən dünyasını dəyişib. Fəridov öz evini kirayə verərək qardaşının evində yaşayırmış. İntihar edəndən sonra Fəridovun otağından MRT-nin göstəriciləri aşkar edilib. Məlum olub ki, beynində şiş varmış, lakin o intihar etməmişdən qabaq məktub yazıb. Məktubda intihar etməsinə günahkar kimi Elman adlı həkimin adını yazıb. O, Elman məni bu addıma vadar edib. Özümü bağışlaya bilmirəm. Faktla bağlı Yasama rayon prokurorluğunda cinayət işi başlanıb. Fəridovun dəqiq hansı səbəbdən intihar etməsini istintaq araşdırır. Prezident İlham Əliyev Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının 100 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir, 2019-cu ilin oktyabr ayında Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının fəaliyyətdə başlamasının 100 illiyi tamam olur. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrı yarandığı vaxtdan etibarən klassik ənənələrə əsaslanmaqla yanaşı, müasir səhnə mədəniyyətinin zirvələrinə doğru inamla irəliləyərək qısa müddətdə zəngin inkişaf yolu keçmişdir. Ötən dövr ərzində görkəmli nailiyyətlər
qazanan teatr xalqın əbədi sərvətinə çevrilmiş və ölkənin İctimai mədəni həyatında layiqli mövqe tutmuşdur. Sənətsevərlər Azərbaycan dramaturgiyasının bütün diqqətə layiq nümunələri ilə məhz Akademik Milli Dram Teatrının dolğun repertuarı sayəsində yaxından tanışılmaq imkanı əldə etmişlər. Milli Dram Teatrı eyni zamanda dünya dramaturji irsində fəxri yer tutan və ümumbəşəri ideyalar ifadə edən qiymətli əsərləri səhnələşdirməklə Azərbaycan səhnə sənətinin dünya mədəniyyəti ilə daha da yaxınlaşmasında fəal rol oynamışdır. Teatrın sahəsində bədii estetik dəyəri ilə seçilərək, uzun illər repertuardan düşməyən və böyük uğurla nümayiş etdirilərək, tamaşaçı yadaşında silinməz iz qoyan həmən əsərlər ölkə teatrı səhnələməsinin parlaq səhvərlərini təşkil edir. Sərəncamla Mədəniyyət Nazirliyi Azərbaycan Teatr Xadimləri İttifaqının təşkilatlarını nəzərə almaqla Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının 100 illik yubileyinə həsr olunmuş tədbirlər planını hazırlayıb həyata keçirmək, Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Ağdamda soğanın 1 kiloqramı 33 qəpiyə satılır. Bakıda pomidorun qiyməti ucuzlaşıb. Bu barədə Kənd Təsərrüfatı Nazirliyinin eksperti Nicat Nəsirov məlumat verib. Bu qeyd edib ki, Aqrar Tədqiqatlar Mərkəzi araşdırma aparıb. Həmin araşdırmaya əsasən son bir həftə ərzində paytaxtın topdan satış bazarlarında zirvə pomidoru 50%, salyan pomidoru isə 36% ucuzlaşıb. Nicat Nəsirov Ağdam soğanının da qiymətinin endiyini deyib. Ağdam soğanı 19% 33 qəpik, yemiş üzüm 23% 32 qəpik 1 manat, cavalı 16% 50 qəpik, şaftalı 15% 1 manat 10 qəpik, qarpız 12% 22 qəpik aşağı düşür. Prezident İlham Əliyev Azərbaycan Respublikası Baş Nazirinin keçmiş müavini, yazıcı, nasir, dramaturq, Elçin Əfəndiyevin qızı Aysun Əfəndiyeva Xəlilovanın təltib edilməsi ilə bağlı sərəncam imzalayıb. O, Azərbaycanda gənclərə iş sahəsində səmərəli fəaliyyətlərinə, bədən tərbiyəsi və idmanın inkişafında xidmətinə görə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə layiq görülüb. Qeyd edək ki, Əfəndiyeva Xəlilova Gənclər və İdman Nazirliyində baş məsləhətçi vəzifəsində çalışır. Prezident İlham Əliyev Azərbaycan Respublikası Vergilər Nazirinin strukturunun təsdiq edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən Vergilər Nazirinin strukturu təsdiq edilir. Vergilər Nazirinin strukturuna daxil olan qurumlar: Milli Gəlirlər Baş İdarəsi, Vergi Cinayətlərinin İbtidai Araşdırılması Baş İdarəsi, İdxal-İxrac Əməliyyatları üzrə Nəzarət Baş İdarəsi, Aksizli və Markalanmalı Malların Dövriyyəsinə Nəzarət Baş İdarəsi, Bakı Şəhəri Lokal Gəlirlər Baş İdarəsi, Bakı Şəhəri Kiçik Sahibkarlıqla İş üzrə Baş İdarə, Çağrı Mərkəzi Baş İdarə səlahiyyətli yerli bölmələr, baş idarələr, idarələr və şöbələr. Nazirlər Kabineti Azərbaycan Respublikası Prezidentinin aktlarının bu sərəncama uyğunlaşdırılması ilə bağlı təkliflərini 3 ay müddətində hazırlayıb, Azərbaycan Respublikası Prezidentinə təqdim etməli normativ hüquqi aktların bu sərəncama uyğunlaşdırılmasını 3 ay müddətində təmin edib Azərbaycan Respublikası Prezidentinə məlumat verməlidir. Həmçinin Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquqi aktların bu sərəncama uyğunlaşdırılmasını nəzarətdə saxlamalı və bunun icrası barədə 5 ay müddətində Azərbaycan Respublikası Prezidentinə məlumat verməli, bu sərəncamdan irəli gələn digər məsələləri həll etməlidir. Ədliyyə Nazirliyi Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquqi aktların və normativ xarakterli aktların bu sərəncama uyğunlaşdırılmasını təmin edib Azərbaycan Respublikası Nazirlər Kabinetinə məlumat verməlidir. Qeyd edək ki, Azərbaycan Respublikası Vergilər Nazirinin strukturunun təsdiq edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2011-ci il 27 iyul tarixli 1654 nömrəli sərəncamı, Azərbaycan Respublikası Qanunvericilik Toplusu 2011 nömrə 7 maddə 718 2015 nömrə 2 maddə 145 ilə ləğv edilir.